Türyançay su qovşağının baş qurğusu Ağdaş rayonunu suvarma suyu ilə tam təmin edir. Türyançay su qovşağı 302 min kub metr suyu aşağı buraxma gücünə qadirdir. Hidroqovşaqdan sağ və sol sahir suvarma kanalları vasitəsilə 20,5 kub metr su götürülür ki, bu da Ağdaş rayonunun 60 yaşayış məntəqəsinin və Ucar rayonunun 6 kəndinin əkin sahələrinə xidmət edir. Uzun müddət istifadə olunan qurğu nasaz vəziyyətdə olduğundan qurğuda təmir bərpa işləri aparılıb. Melioraciya Su Təsərrüfatı Komitəsi rəhbərliyinin göstərişi ilə bu ərazidə 2013-cü ildə əsaslı təmir işləri aparıldıqdan sonra bu qurğu hal-hazırda yeni vüsət görkəm almışdır. Ağdaş rayonu 25.252 hektar əkin sahəsi vardır ki, bu əkin sahələri də bu kanallar vasitəsilə, bu sahədən götürülən suvarma suyu vasitəsilə suvarılır. Yay aylarında su qıtlığı dövründə isə biz yuxarı Şirvan kanalından qidalanma vasitəsilə suvarmanı həyata keçiririk. Hazırda sahələrin suvarılması üçün 4,5 kub metrdən artıq su istifadə olunur. Havaların yağıntılı keçməsi ilə bağlı əkin sahələrinə olan su tələbatı azalıb, ancaq yaz aylarında 20 kub metr saniyəyə qədər bu qurğudan su götürmək mümkündür. Hal-hazırda yanında durduğumuz kanal Ağdaş rayonunun əsas su arteriyasından biri olan sağ sahil suvarma kanalıdır. Bunun uzunluğu 27 kilometrdir, sərfi 10 kub metr saniyədir. Bu kanal vasitəsilə 1700 hektara yaxın əkin sahəsi suvarma suyu ilə təmin olunur. 2013-cü ildən bu kanalın beton üzüyə alınması işlərinə başlanmışdır. Hal-hazırda 2 kilometrə yaxın ərazi betonlanmışdır. Cari ildə də bu kanalın 1,1 kilometr hissəsinin betonlaşdırılması işləri planlaşdırılmışdır. Rayonda olan 1533 kilometr suvarma kanalının 300 kilometri beton kanallar, yerdə qalanları isə torpaq məcralıdır. Həmin kanallarda da suvarma mövsümünə hazırlıq üçün lildən təmizləmə işləri aparılıb. Hazırda Ağdaşda 13.122 hektar taxıl sahəsi əkilib ki, həmin taxıl sahələrinin də torpaq suvarılması başa çatdırılıb. Birinci vegetasiya suvarılması isə hazırda davam edir. Eyni zamanda 3.500 hektara yaxın bağ sahələrində çox illik əkmələrdə də suvarma gedir. Xurma, alça, şəftəli, ərik, bunlarla meyvə yetişdiririk. Öz ailə biznesimizdir, ailədə özümüz işləyirik. Türyançay çayından götürülür bizim suyumuz və arxdan gəlir, mən yerlərin başlarına gəlir, oradan açıb istifadə edirik sudan. Sudur da, bizdə sudur, əsas su olmasa bu işlərin heç birini görmək mümkün deyil. 20 ildir ki, bu sahədə çalışıram. Əkdiyim arpa, buğda, çəltikdir, dənli bitkilərdir. Bu dənli bitkilərin əki, yəni suvarılması ilə, yəni əvvəllər biz çox əziyyət çəkərdik. Son zamanlar yəni təbiətin quraq keçməsindən bizim payız səpim vaxtlarında su olmadan bitiş ala bilmirdik. Yəni bunun da suvarması üçün son zamanlar dövlətimiz, su təsərrüfat idarələri bizə gələn suları torpaq elə bir ki, axları ləğv eləyib bizə beton axlar çəkdilər ki, yəni burada da su itkisinə az yol verilir. Suvarma işimizi də vaxtı-vaxtında görə bilirik. Qeyd edək ki, Ağdaş rayonunda bağçılıq və taxılçılıqla yanaşı 2000 hektardan artıq sahədə yem bitkiləri və yonca da əkilir. Bu sahələrin də suvarılması Ağdaş Suvarma Sistemləri İdarəsi tərəfindən reallaşdırılır.